Azərbaycanla İran sərhədində zəlzələ qeydə alınıb. Saat 5:18-də baş verən 5.1 maqnitudalı zəlzələ Azərbaycanın rayonlarında 5-3 bala qədər hiss edilib. Bu barədə Respublika Sismoloji Xidmət Mərkəzindən bildirilib. Yerli vaxtla saat 11:09-da İran ərazisində qeydə alınan maqnitudası 4.7 olan zəlzələ də ölkəmizin cənub rayonlarında hiss olunub. Fövqəladə Hallar Nazirliyindən yeraltı təkanlar nəticəsində hər hansı dağıntı və ya xəsarət barədə məlumat daxil olmadığı açıqlandı.